Bakının Azadlıq meydanında qələbəyə həsr olunmuş səfər paradı keçirildi. Azərbaycan prezidenti İlham Əliyev, birinci xanım Mehrəban Əliyeva, Türkiyə Respublikasının prezidenti Rəcəp Tayyib Ərdoğan və xanımı Əminə Ərdoğan zəfər paradında iştirak etdilər. Dəmir yumruq əməliyyatında Azərbaycanın vətən müharibəsində möhtəşəm qələbəyə həsr olunmuş paradda 3000 nəfərdən artıq şəxsin iştiraki ilə 150-yədək hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, hərbi gəmi və katerlər nümayiş olundu. Vətəni müharibəsi zamanı Azərbaycan ordusunun ələ keçirdiyi düşmənə məxsus hərbi qənimətlər də nümayiş etdirildi. Kamaz markalı avtomobilin qoşqusunda D-30, Ural markalı avtomobilin qoşqusunda D-20 topları, qoşqu üzərində Zenit qurğuları, Şılka, Osa-1T, Kub Zenit raket kompleksləri, piyadaların döyüş maşınları, T-72 tankları, istifadəyə yararsız texnikalar, zirəli UAZ Patriot, UAZ Hunter, Zil-131, Ural Kamaz markalı yük avtomobilləri, 122 mm-lik kvazdika özü yeriyən artilleriya qurğusu, BM-21 qrad qurğuları, PADM-1 və PADM-2 texnikaları, T-72 tankları Azərbaycan ordusunun düşmənə sarsıcı zərbələr vurduğunun əyani təsdiqidir. Azadlıq meydanında keçid edən, üzərində 12,7 mm-lik NSV plümyotları, tanka lehinə idarə olunan speaker R Nelos Lagat raketləri, 120 millimetrlik SPAR minaatanlar quraşdırılan Sant Chat sireli idarəetmə, çevik hərəkət maşınları, piyada daşıyan zirehli maşınlar, Kobra və BTR-82A zirehli texnika, PDM-2 və PDM-3 texnikaları, T-72 və T-90S tankları Azərbaycan ordusunun hərbi gücrätini nümayiş etdirdi. Vətən müharibəsində qələbəyə həsr olunan zəfər paradı başa çatdı.